2019-cu il tarixdə Kürdəmir şəhər sakini Sadıqov Rəşad Abışoğlu Kürdəmir rayon polis şöbəsinə ərizə ilə müraciət edərək bildirmişdir ki, həmin tarixdə Kürdəmir şəhərində yerləşən avtoyuma yerinə verdiyi özünə məxsus Hyundai markalı iX35 markalı avtomobili naməlum şəxs tərəfindən qaçırılmışdır. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində qeyd olunan avtomobil sürücü ilə birlikdə Ağsu rayonu Çinli kəndi ərazisində saxlanılmışdır. Sürücü rayon polis şöbəsinə gətirildikdən sonra məlum olmuşdur ki, həmin şəxs və avtoyuma yerində işləyən Şahsevən kənd sakini Abdullayev Aslan Mahmudoğludur. Faktla bağlı Kürdəmir rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır.